Heydər Əliyev Türkiyədə Gülhane, yəni Heydər Əliyevin qəbri, məzarı hardadır? Heydər Əliyev Amerikada oldu mu? Olmadısa niyə yalan deyirlər? Heydər Əliyev Gülhane'de, Türkiyədə Gülhane'de müalicə aldıqdan sonra, aldığı zaman beyin ölümü keçirirdi. Ve bu barədə Türkiye'nin Haber Türk kanalında resmi açıklama verdi. Heydər Əliyev barədə bu açıklamadan sonra, yəni Heydər Əliyev ölüm keçirdikdən sonra bunu Azərbaycana gətirmək istədilər. Bakıda təyyarə dayandı. Heydərin meydini gətirdilər Bakıya. Bakıda təyyarə dayandı. Lakin nə oldusa, nə baş verdisə bir saat ərzində, nə baş verdisə, hadisə olsa Heydər Əliyevi havalimanından geriyə, Gülhanəyə, təkrar Gülhanəyə apardılar. Meydini gətirdilər, beyni ölübdür. Təkrar da Gülhanəyə apardılar. Sabahsı gün Azal'ın təyyarələri Türkiye'de havalimanında, sabahı gün Azal'ın təyyarələri yine Türkiye havalimanına əlavə təyyarələr gəlir. Ve onlarla birlikte Rusya'dan başka bir təyyarə de gelir. Fikir verin. Heydər tezden qaytarla Cühaniye meydini. Bir təyyarə Azerbaycan'dan gelir ya iki təyyarə. Biri de Rusya'dan gelir. Demeli Heydər Əliyev həmin təyyarəyə, Rusya'dan gelen təyyarəyə mindirilerek Heydər Əliyev həmin təyyarəyə mindirilerek naməlum istiqamətdə aparılır. Sonra açıklama yayırlar ki, Heydər Əliyev Amerika'ya aparılıb müalicə almağa. Alır orada cuya. Ama bu məlumat tamamen yanlış idi. Heydər Əliyevin meydi, dirisi ya ölüsü Amerika'ya getməyib. Bu barədə deməli, Heydər Əliyevin oğlum dediği general özü dediğine göre, hansı ki özü de oralarda olubdu, o yerde olubdu. Ve o dedi ki, Heydər Əliyev Türkiye'de Gülhane xəstəxanasında ölür, tam ölür. Ölür tam Gülhane'de. Sadece İlham Əliyevi hakimiyyətə gətirmək üçün onun ölümünü gizlədirlər. O Amerika'da müalicə almaq deyilirdi ki, Amerika'da müalicə alır, ama onun meydi Rusya'ya aparılıbdır. Heydər Əliyevi Beyler Eyyubov xüsusi göstərişiyle zəhərləyib öldürübdür. Lakin Heydər Əliyev ölməmişdən qabaq Putin'le danışıb ona vəsiyyətini bildiribdi. Erdoğan'a yanına türmədə adam göndərib. Vəsiyyətini Putin'e bildirib. İstəyib ki, Heydər Əliyev öləndən sonra Putin ilhamı hakimiyyətə gətirsin və Heydər Əliyev Putin'e vəsiyyət edib ki, iki vəsiyyəti olubdu Heydər Əliyev Putin'e. Birinci, oğlu ilhamı hakimiyyətə gətirsinlər. İkinci, Heydər Əliyevin Putin'e ikinci vəsiyyətində o deyilir ki, yazılı şəkildədir bu. Onun ölüsünü Ermənistanda dəfn eləsinlər. Ermənistanda dəfn eləsinlər. Bastırsınlar. Ona görə də Heydər Əliyev Türkiyədə öləndə Putin onun üçün Rusiyadan təyyarə göndərir. Təyyarə göndərir. Təyyarə Türkiyədən qalxıb Rusiyaya eniş edir. Amerika zadı söhbəti yalan olur. Və bir neçə saatdan sonra bir neçə saatdan sonra təyyarə təkrar qalxır havaya Ermənistana uçur. Heydər Əliyevi Ermənistanda dəfn edirlər. Heydər Əliyevin əsl dəfnində, gizli şəkildə dəfnində, Heydər Əliyevin dəfnində Putin və çox yuxarı eşalon hökumət adamları iştirak edib Putin'in dəfnində. Və o da məlum olub ki, hələ Heydər Əliyev ölməmişdən 5 il qabaq, Heydər Əliyev 1998-ci ildə Zərifə Əliyevanın nəişinin qalıqlarını, yəni sümüklərini qəbirdən çıxartdıraraq o Zərifəni Ermənistanda İrəvanda dəfn elətdirirdi. Hamı bilir, bütün Rusiya mətbuatı da yayımladı ki, Zərifə Əliyeva da təmiz erməni olubdu. Zərifə Əliyevanın 98-ci ildə qəbrini köçürüb Ermənistana Heydər Əliyev və vəsiyyətinə əsasən də həmən qəbristanlıqda Heydər Əliyevi də Zərifə Əliyevanın yanına İrəvanda dəfn ediblər. Məlumat tam dəqiqdir. Mən Heydər Əliyev oğlum dediyi ən yüksək generaldan alınan məlumatdır. Məzar saxta erməni vətəndaşlarından yaradılmış olan bir ailənin qeydiyyatındadır. Yəni, məzar daşları Heydər Əliyev adı yazılmayıb, Heydərin şəkli qoyulmayıbdır. Amma çox dəmdəzgahlı məzardır. Məzar dəmdəzgahlıdır Zərifə ilə. Sadəcə başqa da elə ki, Heydəryan deyək, Akopyan deyək. Belə bir
addan başqa bir erməninin adına elə bir məzar daşları yazılıbdır. Məzarlar başqa adlarla, adlar adı altında məzarlar gizlədilir. Məzarlar Ermənistanın baş kəndi İrəvandadır, paytaxtı İrəvanda. Deyənəmə dələn, dəyəli soğudaşlarım, Amerikaya da getməyib, sadəcə vəsiyyət edib İlhamın gətirməyi oğlunu hakimiyyətə, bir də bunun qəbrini Ermənistanda dəfn eləmək. Vəssalam, qurtardı, getdi. İki vəsiyyətinin ikisini də Putin dinməz söyləməz yerinə yetiribdir.